İki, biri mavi, biri qara rəngdə, xarici markalı, səhv etmirəmsə, Masaretti nədir, bir markalar, idman stili avtomobilləri idi. Yəni, bu rally yarışlarında eşitdiyimiz səslərdən də dəhşətdir. Ən təhqiramiz formada əhaliyə hörmətsizlik edərək, eyni əhalinin yığışdığı yerlərdən, eyni yerdən bir neçə dəfə keçməklə, yüksək səs çıxararaq, yəni, indi bunu inzibati Avtoxuliqanlıq idi. yox, avtoxuliqanlıq yumşaq deyil. Bu əhalini təhrik eləmək idi nəyəsə. Avtoxuliqan gələr, avtoxuliqanlıq eləyər, çıxar gedər. Bu parkların ərazisində, çayxanalarda insanların sıx yığışdığı yerdə bu insanlar İsmayıllı hadisələrini xatırlayırsınız. Bəli. Eyni ssenari idi. İsmayıllı hadisələrini evi Mingəçevirdə yaşatmaq istəyirdilər. Bilərəkdən ya bilməyərəkdən. Ancaq sonradan məlum oldu ki, 3 gündən sonra düzdür polis onları saxladı. Ehtiyat nə qədər gec olsa da saxladı. Polisin də ehtiyatı davranışı başa düşüləndir. Çünki bundan əvvəlki polis rəisi Ələsgər Bədəlov həmən bu Zərdab rayonu icra hakimiyyətinin başçısı Lütfəli Babayevin qohumlarını Mərhumlarlar bu olan qohumlarıdır. bəli, onların qohumlarıdır. Onların qardaşı olanlardır. O nəsildir. O Babayevlər nəsildir. Şəhərin 7 saylı məktəbində, məktəbin qabağında binaya maşını çırpıb, orada insan ölümü də olmuşdu. O vaxt Lütfəli Babayev Ələsgər Bədəlova dirəşmişdi ki, bırax, dəxil yoxdur. Yəni, indi ona görə də mən bu gün, məsələn, polis rəisinin ehtiyatlılığını mən başa düşürəm. Yəni, 3 gün onlar səbirlərini bastı, gözlədi, bəlkə keçərlər, gedərlər. Çünki axı Lütfəli Babayevi də tanıyırlar. Bilirlər ki, onu maraqlandırmır ki, o uşaqlar neyini. Zəng edir ki, bırax, buraxmalısınız bunları. Nəyə görə ki, sırf əmsi icra başçısı deyil. Bəli, əmsi icra başçısı. Yəni, Hələ daha. Babayevlərin Mingəçevirdə bu ilk hərəkətləridir. Bu qanunsuzluqlar illər keçdikcə hər təkrar olunur. 2 ildən bir, 3 ildən bir. Görürsən, Babayevlərin nəsli peyda olur Mingəçevirdə, bir çaxnaşma yaradıb, çıxıb gedirlər. Elmar Vəliyevin başına gələnlər, Lütfəli Babayevin başına gələ bilərsə də, o Zərdabda gələ bilər. Lakin onların gəlib Mingəçevirdə nə oyun çıxartmaqları. Aydın məsələdir ki, bax, sadə bir vətəndaş necə polisə meydan oxuya bilər və əhaliyə necə, 120 min əhaliyə necə meydan oxuya bilər. O səs-küy, o təhqir, insanları narahat eləmək, xəstəsi var, acı var, körpəsi var. Yəni, bunu sadə vətəndaş eləyə bilməzlər. Bu arxeyindir əmisinə. Əmi də kimdir? Prezidentin Zərdabda nümayəndəsi. Bəs olmaz axı, sən nümunə olmalısan, sən əksinə, qohum əqrabana, əyalına bağlayıb tapşırmalısan ki, biz nümunə olmalıyıq camaata. Siz camaatı nətər narahat Ölkə edirsiniz? başçısının dediyi kimi məmur qudurğanlığı Bəli, bunlar. məmur qudurğanlığıdır bu, bəli. Məmurun qohum əqrabaları, İsmayılda necə baş verdi Bəli. hadisə? Məmurun qohumları xalqı təhqir edirdi. Bu da açıq-aşkar təhqir idi. 2 dənə maşın, idman stilində səsi elə bir müharibə gedir ölkədə, şəhərdə. O elə səs çıxarda-çıxarda. Sən əhalinin narahatçılığını davamlı sürətdə təhrik edici formada, ardıcıl pozursan. 5-10 dənə cavan uşaq çıxar, dava yaranar. Sonra İsmayıl hadisələri təkrarlana bilər. Ordu gələr. Bu, prezidentin nümayəndəsisən sən. Fikirləş bilən, sən qohumlarına öğüt verməlisən. Nəyə arxeyində qohum? Sən Yaxşı, bu arxeyində. Verdi, yəni 3 gün onlar şəhərdə at oynatdılar. Mən yenə bəyərdim. Polisin ehtiyatlılığı da başa düşür. Yəni. Çünki bundan əvvəl Ələsgər Bədəlov təcrübəli insan. Bəlkə də 60 yaşına çatdı. 60 yaşını keçmiş bir insan idi. Yəni onun təcrübəsi var idi. Onun arxası dayağı var idi. Lütfəli Babayev dirəşmişəm. Mətbuatda gedib bu yazılar. Mən mətbuatdan tanış olmuşam. Ələsgər Bədəlovla Lütfəli Babayevin yəni toqquşmaları. Aç bırax. Olsun ki, polis rəisinə təzyiq olub, yeni indiki polis rəisinə. Çünki aldığım məlumata görə polis onları həbs edib, inzibati protokol tətbiq edib, məhkəməyə göndərib. Lakin məhkəmə hakimi qanunsuz olaraq açıb buraxıb. Polisin yazdığı protokolla, orada qeyd etdiyi xətalar, inzibati xətalar pozuntusuna zidd olaraq açıb buraxıb. Axı, polis gördüyünü, şəhərin ictimai narahatçılığı, camaatın nigarançılığı, məhkəmə də açıq baxır. Gedib o hərəkəti təkrar eləsə, hərəkətləri daha doğrusu, 3 gündə şəhər əhalisinin əsəbləri ilə oynasa, 5-10 nəfər əsəbi vəziyyətdə, bu da dava yaransa, məhkəmə bu məsuliyyəti daşıyır yoxsa yox? Bir, şəxsən mən əvvəldən də belə reaksiya verdim ki, bu avtoxuliqanlıq deyil,
Bu birbaşa təxribatdır, Mingəçevir əhalisinə qarşı təxribatdır. Babayevlər nəsrini yenə də deyirəm ki, ölkələrə siz prezidentin nümayəndəsiniz, düzdür, Zərdab rayonunda. Sizin maraqınız olmalı ki, ölkədə sakitçilik olsun, sabitlik olsun. Sən qardaşın olanları Mingəçevir şəhərini dağıdır. Bu şəhərin insanlarına təhqirdir bu, hörmətsizlikdir. Olar belə bir şey.